namazdan sonra, yəni müsəlman qalasında namazdan sonra oxunan zikirləri götürürük. Onlardan İxlas, Fələq, Nəs surəsinin oxunması gəlmişdir. 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 33 dəfə Allahu Ekber və 100-ün La ilahe illallah vahdahu la şerike le lehul mulk və lehul hamdu və huve ala kulli şeyin qadir zikirlə tamamlanması və həmçinin Ayətül Kürsünü də götürdük və bundan sonra isə sübh və məğrib namazlarından sonra 10 dəfə La ilahe illallahu vahdahu la şerike leh lehul mulku və lehul hamdu yuhyi və yumit biyedihil hayru və huve ala kulli şeyin qadir. Bu da hədisdə gəlir. Abu Zer radiyallahu anhudan. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Mən qalə fi duburi salatil fəcri. Yəni, kim sübh namazının axırında, sonunda, yəni salamdan sonra və oturuşunu dəyişmədən və danışmadan öncə La ilahe illallahu vahdehu Allah'tan başqa ibadət haqqı olan məbud yoxdur, o təkdir. La şərikə lehu, onun heç bir şəriki yoxdur. Lehul mulk, mülk ona məxsusdur. Və lehul hamdu, həmdə layiq olan odur. Yuhyi və yumit, o dirildir və öldürür. Və huve ala kulli şeyin qadir, o hər şeyə qadirdir. Aşra marrat, 10 dəfə deyərsə, kutibə lehu aşru həsənət, ona 10 savab yazılar. Və muhiyə anhu aşru seyyiət, 10 günah silinər. Və rufiyə lehu aşru dərəcət, və 10 dərəcəsi qaldırılar. Və kənə yevməhu zəlikə fi hirzi min kulli məkruh, və həmin günü hər bir xoşa gəlməz bir şeydən qorunmuş olar. Və hərsin minəş-şeytan, və şeytandan qorunar. Və ləm yənbəği li zənbin ən yudrikəhu fi zəlikəl yevmi illəş-şirkə billəh. Və həmin günü onu şirkdən başqa heç bir günah həlak etməz. Həmin günü şirkdən başqa günah həlak etməz. Yəni, bu hədisi Munzir Rahiməhullah deyir ki, isnadı səhihdir və yaxud həsəndir. Və həmçinin Şeyx Albani Rahiməhullah səhihləşdirmiş və yaxud həsənləşdirmişdir. Və bəzi kitablarında zəif hesab edib, sonra isə onu həsən li qeyrihi dərəcəsinə qaldırmışdır. Və həmçinin Şüayb Əl-Arnavud Rahiməhullah demişdir ki, bu hədis həsən li qeyri, yəni bütün bunlar onu bildirir ki, əməl olunacaq dərəcədədir və zəif deyənlər də olub. Lakin bu hədis digər yolları ilə bir-birini gücləndirir. Yəni yolların çoxluğu ilə əməl olunacaq dərəcəsinə qalxır. Və müxtəlif rivayətlərdə gəlmişdir bu barədə və bəzilərində sübh və məğrib namazı keçir. Sübh və məğrib namazında. Və bəzilərində isə bu iki namaz qeyd olunmadan gəlmişdir. Ümumi gəlmişdir ki, ən yəqulə idə asbaha, sabahladığı və axşamladığı zaman, namaz qeydi gəlmədən. Və həmçinin bəzilərində, yəni ayağını yığmış halda danışmadan sözü keçmir. Deməli, hədisdə keçir ki, mən qalə fi duburi salatil fəcri. Yəni, kim sübh namazının sonunda deyərsə və biz bundan öncə götürdük ki, dubur sözü gələrsə, bəzən salamdan əvvələ aiddir və bəzən də salamdan sonraya aid olur. Və bu barədə İbn-i Qayyim Rahimahullahın qeyd elədiyi qaydanı götürdük və deyir ki, əgər dubur sözü gəlir və orada keçən dualardırsa, bu salamdan öncəyə aiddir. Yəni, təşəhhüdün axırı salamdan öncəyə aiddir. Yox, əgər yenə dubur sözü gələrsə və orada keçənlər zikir qəbilindən olarsa,
dua yox, zikirlər olarsa, bu salamdan sonraya aiddir. Belə baxanda eyni söz gəlir, bəzən dualar keçir və bəzən zikirlər keçir. Deməli, zikirlər salamdan sonra deyilir, amma dualar isə salamdan əvvəl deyilir. Və həmçinin deyir ki, وَعَمَّةُ الْأَدْعِيَةِ الْمُتَعَلِّقَ بِالصَّلَاةِ إِنَّمَا فَعَلَهَا فِيهَا. Yəni, namazla bağlı olan duaların çoxunu namazın içərisində etmişdir və namazın içində etməyi əmr etmişdir. Və elə bunun özü də namaz qılanın halına yaraşan bir haldır. Çünki insan namazın içərisində Rəbbi ilə danışır, Rəbbinə yönəlir. Nə qədər ki, namazın içindədir. Artıq salam verdikdən sonra Rəbbi ilə olan danışığı qırılır. Hansı ki, وَزَالَ ذَلِكَ الْمَوْقِفْ بَيْنَ يَدَيْهِ. Elə bilir ki, namazda ikən insan Rəbbinin qarşısında olur. Rəbbinə yaxın olur. فَكَيْفَ يَتْرُكُ سُؤَالَ فِي حَالِ مُنَاجَاتِهِ وَالْقُرْبِ مِنْهُ. Və sonra yenə İbn-i Qayyim rahimehullah deyir ki, necə ola bilər ki, insan Rəbbi ilə danışdığı halda, ona yaxın olan halında və ona yönəldiyi halda duanı tərk edir. Sonra o hal aradan qalxdıqdan sonra, yəni salam veriləndən sonra o hal aradan qalxır və ondan sonra Rəbbindən istəməyə başlayır. Ona görə qısaca olaraq, deməli, duburus salah sözü gəlirsə, namazın axırında sözü gəlirsə, əgər burada keçənlər dualardırsa, salamdan öncəyə aid olur. Necə ki, biz götürdük. Allahümmə ə'inni alə zikrikə və şükrikə və husni ibadətik. Allahım, mənə yardım et, səni zikr etməyə, sənə şükr etməyə və sənə gözəl ibadət etməyə mənə yardım et. Deməli, bu salamdan öncəyə aiddir, təşəhhüdün axırında olunur. Və həmçinin zikir qəbilindən olarsa, bu salamdan sonraya aiddir. Və sonra gəlir ki, ayağını yığmış olduğu halda, yəni təşəhhüddə hansı formada oturubsa, o formada bu zikri 10 dəfə deyir, danışmadan öncə. Və bəzi rivayətlərdə bu qeyd yoxdur. Və bu hədisi gücləndirən digər rivayətlərdə deməli bu qeyd yoxdur. Yəni hər bir halda buna riayət etmək daha yaxşı olar. Yəni təşəhhüddə oturduğu halında başqa hərəkət etmədən, yəni oturuş formasını dəyişmədən və yaxud ayağa qalxmadan bu zikirləri edərsə. Yəni imamdırsa, insanlara tərəf çevrilmədən, yəni bu zikri 10 dəfə deyir, sonra üzünü insanlara tərəf çevirir. Amma digər namazlarda isə Ayşə anamızdan gəlmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm istiğfar edir. Sonra Allahümmə entəs-sələm və minkəs-sələm təbarəkdə ya zəl-cəlal vəl-ikram deyən miqdar qədər qalardı və sonra insanlara üzünü çevirərdi. Amma sübh və məğrib namazlarından sonra isə bu zikir deyilir və sonra insanlara tərəf çevrilir. Və bu sözlərin şərhini götürmüşdük. İzahını, la ilahə illallah, tövhid kəlməsidir. Allahdan başqa ibadətə haqq olan məbud yoxdur. Vəhdəhu, o təkdir. La şərikə ləhu, onun şəriki yoxdur. Ləhul mulk, mülk ona məxsusdur. Və ləhul həmd, həmdə layiq olan odur. Yuhyi və yumitu, yəni o dirildir və öldürür. Və huvə alə kulli şeyin qadir, yəni dirildən də, öldürən də Allah Teala'dır. O hər şeyə qadirdir. Və 10 dəfə deyərsə, ona 10 həsənət yazılır. 10 günahı silinir və onun üçün 10 dərəcə qaldırılır və həmən günü şeytandan qorunmuş olur. Deməli, günahların silinməsiğafır sözündən daha üstündür. Və biz bundan öncə götürdük ki,ğafara sözü, məğfirət sözü özündə iki şeyi əhatə edir. Günahın örtülməsi və onun məsuliyyətindən, cəzasından qorunması. Deməli, insan deyəndə ki, Allahum məğfirli ya da əstəğfirullah dediyi zaman
bu iki şeyi özündə əhatə edir. Yəni Allah Teala'dan etdiyi günahların üstünün örtülməsini istəyir. Yəni rüsvay olmamağı dünyada və axirətdə və həmçinin onun cəzasının verilməsindən, cəzasının gəlməsindən qorunmasını istəmiş olur. Deməli, Gafara sözü ərəb dilinin özündə bu iki mənanı verir. Və ona görə misal olaraq da gətirildi ki, miğfar nədir? Miğfar dəbilqəyə deyilir. Gafara sözündəndir. Nəyə görə insanın başına qoyduğu döyüş zamanı başına qoyduğu dəbilqəyə miğfar deyilir. Miğfar insanın başını örtdüyünə görə və həmçinin silahın, qılıncın zərbəsindən qoruduğuna görə. Və həmçinin də insan Allahümmə məğfirli dediyi zaman Allah Teala'dan örtülməsini, yəni günahların üstünü örtülməsini, rüsvay olmamasını istəmiş olur və eyni zamanda günahın cəzasından qorunmasını, əzabın verilməməsini istəmiş olur. Amma burada isə gəlir ki, məhv. Məhv ərəb dilində silinmək deməkdir. Silinmək, yəni Gafara sözündən, məğfirət sözündən daha üstün, daha mənası əhatəlidir. Bəzən insan qorunur. وَلَكِنَّ الْمَحْوَ بِمَعْنَ الْاِزَالَ بِالْكُرَى Məhv isə tamamilə, yəni itirilməsi deməkdir. Və sonra bunun fəzilətində gəlir ki, وَكُنَّ لَهُ حِرْزًا Onun üçün bir hirz, qorunma olar. Qorunma olar. Elə bir ki, bunu dediyi zaman və yəni xoşa gəlməz bir şeylərdən və həmçinin şeytandan qorunmuş olur. Digər rivayətdə isə gəlir ki, Əbu Əyyub Əl-Ansaridən və kunnə ləhu musalləhətən min əvvəlin nəhəri ilə əxirihi. Yəni günün əvvəlindən axırına dək elə bir ki, insan silahlanmış olur, yəni qorunmuş olur. Yəni bunun mənasını gətirirlər ki, qorunma. Günün əvvəlindən axırına dək bu zikri dediyinə görə qorunmuş olur. Hirzən minə şeytan və həmçinin şeytandan qorunmuş olur. Yəni şeytan ona vəsvəsələrlə, onu günahlara, asiliklərə sövq etməklə musallat, yəni hakim olmasından qorunur. Və həmçinin qəlbinə şübhələr atmaqdan qorunur. Və həmçinin bundan başqa şeytanın digər hilələrindən və əziyyətindən qorunmuş olur. Və həmçinin keçir ki, yevməvdəli kullə fi hirzin min kulli məkruh və hirsin və hulisə minəş-şeytan. Hər bir xoşa gəlməz hadisələrdən və şeytandan. Deməli, burada xoşa gəlməz deyildiyi zaman bütün xoşa gəlməz hadisələr bura aiddir. Yəni, insanın narahat olduğu, qorxduğu şeylər, insanların əziyyəti və yaxud da heyvanların, həşəratların və digər əziyyət verici hər bir şeyin əziyyətindən, hansı ki, xoşa gəlməz şeylərdən hamısından qorunmuş olur. Və həmçinin bura şeytanlar da daxildir, amma yenə xüsusi olaraq şeytanlar da vurğulanır. Elə bir ki, buna nə deyilir? Atful xas al-am. Ümumi gəldikdən sonra xüsusinin zikr olunması. Çünki şeytanın insanoğluna etdiyi hər bir şey məkruh sayılır, xoşa gəlməz şeylərdir. Elə bir ki, burada doğrusunu Allah bilir, ümumilikdən sonra xüsusinin gəlməsi, yəni bu məsələnin daha şiddətli olmasını, təkidlə bildirilməsini bəyan edir. Şeytanın təhlükəsinin şiddətli olmasına görə və onun təsirinin böyük olmasına görə şeytan xüsusilə vurğulanmışdır. Və şeytanlar deyildiyi zaman şeytan alə səbil xüsus, yəni xüsusilə qeyd olunur. Və sonra gəlir ki, وَلَمْ يَنْبَغِ لِذَنْبٍ أَنْ يُدْرِكَهُ فِي ذَٰلِكَ الْيَوْمِ إِلَّا الشِّرْكَ بِاللَّهِ Yəni, o günü, həmən günü, o zikri dediyi gün ona şirkdən başqa digər günah yetişməz. Bunun izahında alimlər gətirir ki, yəni şirkdən başqa digər günah onu həlak etməz və yaxud onun əməlini batil etməz. يَوْمَيْدٍ عَمَلًا يَقْهَرُنَّ مَنْ أَنَّهُ يَكُونُ فِي حِرْزِ الشَّيْطَانِ وَيَكُونُ أَيْضًا قَدْ لَادَ بِجَنَابِ التَّوْحِيدِ
Və elə bil ki, həmən günü şeytandan qorunmuş olur və eyni zamanda tövhidlə sığınmış olur. Yəni çünki bu kəlmə, bu zikir tövhid kəlməsidir. Və həmçinin tövhidin qalasına girmiş olur. Və Allah Teala da buyurur ki: "İnnallah la yaghfiru en yushraka bihi ve yaghfiru ma dun zalika limen yasha." Allah Teala özünə şərik qoşanı bağışlamır və bundan aşağı olan günahları isə istədiyinə bağışlayır. Deməli, günahlardan heç biri onun əməlini batil etməz şirkdən başqa. Deməli, əməli batil edən, yəni şirkdir. Yəni, kim tövhid kəlməsini xalis qəlbdən deyərsə, yəni bu tövhid kəlməsidir. La ilahe illallah vahdehu la şerike leh, lehul mulk ve lehul hamd, yuhyi ve yumit ve huve ala kulli şeyin qadir. Və elə bil ki, insan bununla, yəni əmin, qorxusuz bir qorunma yerinə girmiş olur. فَلَا يَسْتَقِيمُ لِذَنْبٍ اَنْ يَهْدِكَ حُرْمَةَ هَذَا التَّوْحِيدِ Və heç bir günah bu tövhidin hörmətini yırta bilməz. Əgər insan tövhid hörmətindən çıxarsa, ona şirk yetişər. وَلَا يَنْبَغِ لِذَنْبٍ اَنْ يُدْرِكَ هَذَا الْقَالِبِ فَيُوبِقْ عَمَلَهُ فَيُبْطِلْ اِلَّا şirk. Yəni o insanın həmən günü şirkdən başqa heç bir günah əməlini batil etməz. Necə ki Allah Teala buyurur: "Bələ men kəsəbə seyyiəten." Yəni kim bir günah edərsə və əhatat bihi xati'atuhu. Yəni günahı onu hər tərəfdən əhatə edərsə, fəulaikə ashabun nar. Onlardır cəhənnəm əhli. Hum fiha xalidun. Onlar orada əbədi olaraq qalacaqlar. Və la tucad xati'atun tuhitu bi sahibiha illa'l işrak. Yəni insanı hər tərəfdən əhatə edən günah şirkdir. Yəni şirkdən başqa insanı tam əhatə edən günah yoxdur. Yəni sələflərdən və xələflərdən, müfəssirlərdən hamısı bunun üzərindədir. Yəni günah nə qədər böyük olsa da sahibini hər tərəfli əhatə etmir və əbədi cəhənnəmdə qalmır. Ona görə deyirlər ki: "Və əhatat bihi xati'atuhu." Günahı onu tam əhatə edərsə, onlardır cəhənnəm əhli, onlar orada əbədi qalacaqlar. Yəni bu deməli nəyə aiddir? Şirkə aiddir. فَتَسْتَوْلِ عَلَيْهِ هَذِهِ السَّيِّئَةُ حِينَمَا تُحِيطُ بِهِ. Deməli, günah hər tərəfdən onu əhatə etdiyi zaman ona hakim olur. وَتَكُونُ مِنْ كُلِّ نَاحِيَةٍ Hər tərəfdən olduğu üçün deməli bunu şirkə aid edirlər. وَلَمْ يَنْبَغِ لِذَنْبٍ أَنْ يُدْرِكَ وَأَنْ يُؤَاخَذَ بِهَذَا الذَّنْبِ إِلَّا بِضَمِيمَةِ الشِّرْكِ. Yəni günaha görə hesaba çəkilməsi əlavə olaraq şirkə görə olur. Necə ki Allah Teala buyurur: "İnnallah la yaghfiru en yushraka bih." Allah Teala özünə şərik qoşanı bağışlamır və yaghfiru ma dun zalika limen yasha və şirkdən aşağı olan günahları isə Allah Teala istədiyinə bağışlayır. Yəni tövhid əhlinin bağışlanma ümidi vardır. Günah əhli olsa belə, günah etsələr belə. Və İbn Teymiyyə rahimehullah buna əsasən bəzi rivayətlərdə deyir ki: "Kânət lehu adlu arba'u riqamin veledi İsmail." Və həmçinin gəlir ki, onun üçün İsmail övladından 4 qul azad etməsinə bərabərdir. Və bu da ona dəlalət edir ki, ərəblərdə, yəni xalis ərəblərdə də qulluğun olması mövcud idi. Yəni İsmail övladından olan 4 qulun azad edilməsi. İzə kənə zəlikə bi səbəbil kufr. Əgər bu küfür səbəbi ilə olarsa, çünki qul olmanın məsdəri, yəni 2 məsdəri vardır. 2 qaynağı vardır. Birincisi istirqaqul əhrar və hədə la yekun illə bil kufr. Yəni azad insanın nökər qul olması bu yalnız küfürlə olur. Yəni kafir olmayan bir insanın, azad insanın qul edilməsi mümkün deyil. Yəni bu icazəli deyildir. Hinəmə yustaraqu haula fil harb. Yəni qullar nə vaxt olub? Döyüş zamanı olub. Onlar əsir götürüldüyü zaman müsəlmanların onları yəni qul etməsinə, yəni seçimi, ixtiyarı vardır. Ya onları
yəni qul edir və yaxud onları öldürür və yaxud da onları fidyə verirlər, nəyinsə qarşılığında. Və yaxud da olub ki, bağışlayıblar. Deməli, bu da onu bildirir ki, yəni azad insan durduğu yerdə qul ola bilməz. Yəni, səbəbi, bunun əsli küfürdür. Və yaxud da ikinci səbəbi isə, yəni qullardan yarananlar, dünyaya gələnlər, onlar da qul sayılır. Hətta müsəlman olsa belə, yəni onların evladları da qul sayılır. Məsələn, İdə əsləməl əriqqa, məsələn, quldur, İslama daxil olur və onların da evladları qul olur. Hətta ataları müsəlman olsa belə. Amma bununla yanaşı Peyğəmbər sallallahu aleyhi və səlləm isə yəni qulları azad etməyə təşviq etmiş və qulların azad olunması haqqında da, fəziləti haqqında da çoxlu yəni hədislər vardır. Və bunun fəzilətini, faydalarını da götürək, bu zikrin faydalarını götürək. Demək, bu hədis namazdan sonra, sübh və məğrib namazlarından sonra bu zikir deyən insan üçün böyük bir fəzilətin olmasına dəlalət edir. Bu da Allah Teala lütfüdür, istədiyinə bəxş edir. Və bəzi rəvayətlərdə gəlmiş, bu hədisin rəvayətlərində, kim 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah və 34 dəfə Allahu Ekber zikrini yatdığı zaman deyərsə, bu xidmətçidən daha xeyirlidir. Yəni, bir ki, insana etdiyi zikirlər insana güc verir. Yatdığı zaman 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 34 dəfə Allahu Ekber deyərsə, növbəti gün insanın gücünün olmasına, yəni xeyirdə ona yardımın olmasına səbəb olur. Yəni, alimlərdən bəziləri deyir ki, burada keçən fəzilət haqqında bunun mənası odur ki, Allah Teala yəni, bu zikri deyən insanı bağışlayır, həmən günü və gecəsi, nə qədər günahları olsa da və ona görə hesaba çəkmir. Və həmçinin faydalardan keçir ki, heç bir günah onu məhv etməz, yəni əməlini batil etməz şirkdən başqa.